Qurumumuza müraciət edən Bərdə rayonu Mustafa Ağalı kənd sakinləri şəhid Cəlal Cəlalzadənin ailə üzvləri bildirirlər ki, onlara Bərdə rayon prokurorluğu tərəfindən torpaq sahələrindəki tikintini davam etdirməyə icazə verilmir. Buna səbəb olaraq isə tikintinin başladığı istiqamətdən keçən elektrik xətti göstərilir. Lakin ailə bildirir ki, yaxın ətrafda olan digər tikililər və iaşa obyektlərinin də üzərindən elektrik xətti keçsə də onlara icazə verilir. Həmçinin vətəndaşlar tikintini torpaq sahəsinin elektrik naqilləri keçməyən hissəsində davam etdirə biləcəklərini də qeyd edirlər. Zəminə Allahverdiyeva prokurorluqda bu fikirləri səsləndirib və şəhid anası olduğunu bildirməyinə rəğmən onlara baş prokurorluqda məsələ ilə bağlı cinayət işi açılıb. Təfərrüatlar video reportajda. Şəhid Cəlal Cəlalzadənin anasıyam. Biz burada yer götürüb dolanışıqmı üçün, ailədə 5 nəfərik, heç hamısı işləmirik. İndi pensiya alanda tək özüməm. Burada yer götürüb tikinti işi başladıq ki, yəni dolanışaq, dolanaq, dolanışığımız yaxşı olsun deyin. İndi qohum adamların köməyi ilə. İndi mənim elə güclü imkanım yoxdur. Yəni bu işi işləyək, sonra yəqin ki bizim də imkanımız düzələr. Mənim imkanım oydu ki, oğlum işləyirdi. Oğlum gələcəyim idi, oğlum mənim hər şeyim idi. İndi o da şəhid oldu. İndi şəhid anasına. Harada şəhid oldu? Oğlunuz onda deyin. Oğlum Ağdərədə. Vətən müharibəsində su qovşanı keçiblər Ağdəriyə girəndə. Bax, Ağdərədə şəhid olub. İxtiyarımız yoxdur mu ki, biraz da biz torpaq götürək, tikilimizi aparaq. Biz də bunu işlədək, dolanaq. İndi nə çıxar, nə eləyərik, onu sonra bilərik. Bərdə rayonun prokurorluq işimizi dayandırıb. Elə o gün özümdə aynı tarixi yadımdan çıxıb, bir 3-4 gün bundan qabaq getmişdim. Xahiş elədim ki, niyə dayandırıbsınız? Deyir ki, görə ki, ışığın altından siz tikili başlayırsınız. Mən də dedim, nə təri olur? Biz ışığın altından nə olacaq bizə? Heç nə olmaz. Nə qırılmayacaq, nə eləməyəcək. Nə təri o biri tərəfdə ışıq idarə, ışıq var orada, oralarda çəkin. Nə onların ki, qırılmadı. Elə biz buradan bir tikinti işi aparan kimi biz ışıq qırıldı. Prokurorun köməkçisi Fərd adında olan var, o madə ki, xala, valla kömək eləyərik, prosto bizə ışıq idarəsindən imkan vermirlər. Görə ışıq idarəsi icazə vermir, Azər ışıq idarəsi. Mən də dedim, nə ilə ışıq idarəsində də siz deyin ki, bu şəhid anası tikir oradan, yəni onlar tikirlər. Bunu siz deyin, mənə köməklik verin. Hə, kömək eləyərik, nə bilə, amma mən də dedim, bax, bir də gələn döyüləm. Mən nasaz adamam, xəst adamam, hələ mənim başımı üstümə indi gəlir. Mən elə biləm, hələ mənim oğlum tərtərdədir, gəlib çıxacaq, amma görürəm, yox, gəlmir. Elə bil, aldıqcan özümə gəlim, niyə məsələn mənim oğlum getdi? Şəhid oldu. Kim məsələn gedib torpaq orunda? Bəlkə bir varı, bir məmurun, bir vəzifəli şəxsin balaları gedib orada vuruşub. Hansı torpaqda gedib vuruşublar? Hansı vuruşmaya, hansı müharibəyə gediblər? Amma mənim oğlum vətən uğrunda özünü həlak elədi, özünü şəhid elədi. Bugünkü günü, amma bu bir qarşı torpaqdan ötəri məni əsir yesir eləyirlər, icazə vermirlər ki, biz tikilimizi aparaq. Niyə tikibsiniz, oradan tikilməlidir, kim icazə verib sizə? Deyirəm, yaxşı, icazə vermiblər, deyirəm, bax, indi deyirəm sizə, indi məlumat verirəm ki, mənə köməkli eləyim, mənə maddi cəhətdən yardım lazım deyil, mənəvi dayaq lazımdır mənə, mənəvi dayaq durur, mən o tikilimi aparım. Cənab Ali Baş Komandanımız, Prezidentimiz İlham Əliyevdən, onun xanımı Mehriban Əliyevadan, bir də Respublikanın prokuroru Kəmran Əliyevdən xahiş edirəm, bu işə baxsınlar, mənə köməklik versinlər. Maddi cəhətdən yox, mənəvi dəstək dursunlar mənə. Mənəvi dəstək dursunlar, mən bu tikintimi başa vurub. Mən o prokurorda dedim ki, mənim bir də bura çağırmayın, nə olar? Mən gəlib ki, mənim xəstə adamam, nasaz adamam, mənim hələ başım indin üstümə gəlir. Niyə belə eləyirsiniz? Hələ bir fərd mənim orada maliyyəcə, yəni özümə aid olan nə istəyirsənsə mən eləyə bilərəm, amma o işi görə eləyəmə. Dedim, niyə eləyə bilmirsiniz ki, mənə maddi dəstək lazım deyil. Mən heç kimin aynı önünə göz tikmirəm, nə də heç kəsin aynı önünə möhtaş deyiləm. Yəni, mən oğluma güvənirəm. Mənim oğlum şəhid oldu, indi mənim arxamda prezidentimiz var.
onun xanımı Mehriban xanım var. Yəni kömək versinlər, köməkdən də maddi dəstək demirəm. Ancaq mənəvi dəstək istəyirəm. Mən bu tikintimi başa vurum. Bu tikin qanunu şəkildə eləyim. Burada da qanunsuz heç bir iş görmürük. Əgər bu işığı dərəsi, bu işığı səbəb bilirlərsə tikintini dayandırmaq üçün bunu çəkərik. 10 metr, 15 metr yer də var. Boş yerdir. Çəkə bilərik. Hamısını qanuni şəkildə eləyirik. Qanunsuz seçin eləmirik. Şəhidlikdən də istifadə eləmirik. Onu elə nəsə bir səbəb var idisə, onu sitədən deyərdilər, icazə verməzdilər. İndi kimsə mərdim azarsa bilmək istəyir. İndi kimdir bilmirəm. Yəni bu torpaq üçün vətən uğrunda da medallə təltif olunub. Şəhid aldığı yerdə Ağdərədir. 530-cu yüksəklikdə. Özü də tuşlayıcıydı. Vəliyevə Mərahət Cəlal qızı. Cəlal Cəlalzadənin mamasıyam, şəhidimizin də bibi, şəhərdə bibi deyirlər, biz mama deyirik. Cəlal çox vətənpərvər, çox ağıllı, vətənini sevən, xalqını sevən bir oğuluydu. O, aprel döyüşlərində də iştirak eləyib canı bahasına. İndi də bu döyüşdə, müharibədə şəhid olub, su qovuşan tərəfdə. Tankın içində tankı vurulub, yanıb kül olub, Allah heç kimin balasını eləməsin. İndi bu da şəhid ailəsi, imkansız, ata yox, ana xəstə. Qardaş işləmir, körpə balalar var. Dolanışıq üçün bu yer 5 metr, 10 metr yer. Bundan ötürü prokuraturaya verib, kim deyir, nə cürə, harda görünüb, hansı ölkədə görülüb ki, şəhid ailəsini prokuraturaya verib, ona cinayət işi açılar. Bunlar nə cinayət edib? Bütün əgər işığı nəzərdə tuturlarsa, gəlin bizim kəndimizdə, şəxsən mənim evimin üstündən həmən liniya gedir. Kimə indiyyətin ziyan? Qarşı tərəfdəki obyektin üstündən gedir. Nə tər olur qarşı tərəfdəki yerə, liniyanın altından sənəsiz, subussuz yer verib tikdirə bilirlər, icazə olunur. Şəhid ailəsinə, Cəlal kimi bir oğlanı şəhid verən anıya cinayət işi açılır. Xahiş edirəm İlham Əliyevdən, onun xanımı Mehriban xanımdan. Respublika prokurorundan, mənim qardaşımın ailəsinə, şəhid ailəsinə dəstək dursunlar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.